Kanala abunə olmağı və bildirişləri açmağı unutma. Babaş, oradasan? Buradayam. Buradayam. Ha. Özün nə tər istəyirsən? Sənə. Yaxşı mı? Ev alırdım. Ev alırdım. Ev alırdım. Amma uça uça getdi deyəndə mənim uçan maşınım nəsə götürmək olmur burada. Ha, nə gözəl. Deməli oyun deyir ki, biraz əziyyət çək. Biraz göt tərpə. Ay sən. Ay Septim, sən nə pubqda sürənmirsən, nə də getədə. Ümumiyyətlə realda sürənmirəm falan. Gəl kömək eləyəcəm sənə gözləyəm. Sən can biraz tez ol. Polis də düşdü atan. Mənim də atan. Əblə, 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 əblə. Ha, Mag, gəl bura. Mənəm, öldürmə. Ay, bağışlı, bağışlı, eləmədim odur, bağışlı, bağışlı. Bilmədim, bilmədim. Sənə bilmədim. Ay, ay, mindir məni, mindir məni, mindir, mindir, mindir. Oh, qəşək. DeLorean-dı bu, DeLorean almışsan. Uçur, yes, uçur, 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 yes. Mən DeLorean istəyirəm, neçəyədir bu? Ay, mən sizi öz məkanıma aparıram, sizin elədiyinizə bax. Açın, hə, boss gəlib. Açın qapını. Babaş, bir də, bir də tut onu sizə. Yerində adam yox imiş. Ə, bu niyə illə deyil? Ay, belə, bir dənə screenshot eləyəm məzəm, deyəm mən? Görürəm, qaranlıqda ağlımdan bir siz nə keçir? Deyəm ki, şey, F-i vurun yataq. The Forest Deck. Babaş, bir dənə tuz şəkir bunun üstündə, heç əsəz. Axır ki, şükür Allaha. Video asandır. Qoyuram da asan. Bak, deyəm, vını vur bir dənə, dayandır vını vur. Ay, tuzlandı bu göt. Alınmadı, elə bildim, açıqdı suya gedəsiz. Babaca bax, babaca bax, bilə qarışıqadı, cıqana pox deyə bilə. Orası yox. Vurma. Sən girif deyəcəm ki, mənə samolyotla göt. Saxla. Maşın, ay saxla, saxla, tez ol, saxla, saxla. Sür də, gəl. O epik kinolarda olur, samolyotun da ancaq qaçır başqa hərəmən. Dın, dın, dın. Saxla, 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 saxla. Ay bilə, balaca qarışıqı görürəm, qaçır hə. Ay, vurdular, öldürdülər. Septim deyir sizə əzdi. Mən heç nə eləmədim. Amma propellərə iş. Yazılı ki Septim. Yazılı ki Septim. Ay bu ya. Amma siz hardasınız bilən deyin. Aşağı mı? Aşağı aşağıdayam. Düşürük ya, enirik, eniş eləyirik. Amma sürə bilirsən təyyarə. Septim, çab bir sual ver deyəli. Gəl Mag. Propellərə dəymə, propellərə dəydin öləsən. Tez ol, qoruyuram, qoruyuram, tez ol. Qapını açana qədər, eləyənə qədər. Vso, davay, sür bura. Oyun attım. Sərkən niyə bağlamadın, hava basıqdan öləcəyik. Amma məni oyun attı təmiz. Nətər? Oyundasın ağqılar. Yo, player left yazdım ağqılar. Amma gedirəm öz təyyarəmizə, öz gəmimizə çırpmağa samolyotu. Bax, o gəmi mənimdir, bax. Amma çırpma. O gəmi mənimdir, bax. Yaşa, max istəyirəm. Amma oyun... Bax, left 4 niyə oynamırdıq, bax. Left 4 rahatca oynamışdıq. Efe vurtuş. Amma qıra qəşəydi. Ay, Arisa, vurma, ay, gök! Qəşəm ona tıqılatmışdım. Ay, saxla. Ay, nə vardır? Qapı! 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 Dalbəm neyli sən, eləmə, öldürmə. Qapı, bülo! Qapımı niyə getdi mənim?
Ha, bankdadır. Nə qardın, dalga yox. Aa, bağışla, görmədim. Elə? Görmədim, görmədim, görmədim. Dəqiq görmədin, dalga yox. Dəqiq. Bu niyə first tapsın? Demə ki, silah almamısan. Bəqə, bir dənə tapancam var ancaq. Bir nəfər im arasında yerim var, kim istəyir? Ayo, var, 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 baxıyım, var, var, var. Var, gözlə. Bu sənin maşın. Sənin maşın yoxdur, kasır. Ay, mənim maşınıya nə gəzirəyim? Bazen torna budur. Kasıba bax, maşını yox. Aa, kasıba bax, maşını yoxdur. Az o cürlə gözəlliklə, sifətlə. Daha doğrusu, hər şey bir kət. 250 qramdan nətə bir dənə maşın götür. Maqdır da, amma götürməyim maşın. Pox bir sürü şeylərə xərcəyib. Amma çox axır bu. Sən deyirsən, zərb tornodur. Zərb tornova burada bir dənə qoysam, olacaq zırt torno. Hə, çata bilsə sən o şeyin, konserva kutun. Mənim nəyim? Sürdüyünə konserva var, dörd təkəri. Bax, o çatsa hələ mənə qoysa. Oğraş, ən pis də bilsə nədir, o yerinə s**mağım. Bu dəqiqə maşın həqiqin sözlə əsr qarşısında konservadır. Dalba yox səni ya. Amma közüm çırpıram, maraqlı olsun deyə. Hə, əlbəttə, sən... Canımız bərkisin. Canımız bərkisin, ay sağ ol. Onu babıqda da demişdin, o argumentdir. Amma kartada toçka qoy da getdiyimiz yeri, bilmirəm axı. Mən mod bilməsim. Gəlmə axı, tüş. Tak, X-i vurursan qalxır göyə. DeLorean-dı bu. Hə, X-i vurun. Qapı niyə bağlanmadı? Məndən niyə uçmadı? X-i vururam. Amma X-i vururam, öyrək eləmir. Hə, güllə vurur bu prosta. Uçmur. Amma qısa şey. Uçmağı yoxdur bunun. Millət, 3 dənə nöqtə var. Hərəmiz bir yerə getməliyik. 4 dənə yox, hə. Gəl bölüşək. Mən B-yə gedim onda. Mən A-yə gedirəm. Yox, D-yə gedirəm. Mən də S-yə gedirəm. Bu uçmur axı bu. Uçmur, hələ ki uçmaq olmur. B hardadır? B, vəsio, tapdıq. Sür görüm, hə, B-yə. Tərpənir ağırlar, biləksən. Biləm. Onlar kimdir ki, maşındır, nədir, nəçidir? Həq, nə biləyik, nədir? Bəli, hansı dal bu efəmsin? Partlatmayın, ha, maşını partlatmayın, qətiyən, qarşıdakı maşını. Nəyə girik bəs? Nəyə girik bəs onları? Həq eləyirik, yanda durub. Aa, bəs silahı niyə verib, amur? Yaxşı, sol. Həq eləyəndən sonra. Həq eləyəndən sonra partlatsan. Sen niyə qırmızı oldu ki? Abi, canım az qaldı ya. Vay, B uzaqdaymış ya, əməli. Gözdə qoy, PB içim canım artsın. Mən çatana qədər uzun şeydir, yerin o qədər sürətli getdi ki. Sən öl. Hə, mən, siz hansına gedirdiniz? Mən dını alıram, dını. Mən də A-ya gedirəm onda. Cını bəkim alır. Cını mən öcək elədim, həll elədim. Millət dəqiq vurmuruq bunu. Vurmuruq, həq eləyirik, sonra deyəcək destroy, sonda. Sifdə həq eləyirsən yanda. Hə, bildim, dolmalıdır. Uy, bilə, vurraq məni. Hədəyiş orasında da el eləməlisən ki, ölməyəsən, çünki ölə bilər sən. Nətər eləmək lazımdır? Hə, tez olur, tez olur, bozma da deyil. Xını basmaq lazımdır. Amma, bax, mən az qalı öldürə biri, ha, bax, sağa deyim. Xını basmaq lazımdır, nəyə, başa düşmədi. Yanında da yer, aa, yavaşdır, yavaşdır, məliyəm, hə? Ay, sağ ol, bilət. Ay, mən onu öldürməzdim. Ay, tez ol, tez ol, tez ol, tap, tez ol. Belə, bir sən bundan o qədər uçmuşam ki, yadımdan çıxıb ki, sürətli maşında, belə pis döl. Yaxınlaşmalıyam. Bənə? Çox yaxın durmalıyam, çünki yoxdur siqnal derim, ha. O, sarı dairənin içində onda da geri siqnal yox, niyə? Mənə çatmadı. Hə, bu gədəyə bağı. Ay, öldürürlər mən deyəsən. Ay da bilmədim, ay da bilmədim. Nə elədin? Sən götsən, sən götsən.
Xəbərim var. Ay bla. Mal. Və sən ölgürləni seçirdin. Ba, ən ya- bir dənə də mis- qəşək yol deyimsə, maşın qabağınıza kəsin prosta. Mən nə edirəm? Ay, sə getdi. İndi gedirik aya. A, şu partlatmalıyam derindi. Qırmızı oldu onların ikonkası. Partlat, hə. Ha, partlat. Nədən sürəyimə damıb ki, onu da partlatamayacaq ya, mənim kimi. Ay, bilə, mən öldüm. Suka, partlatacaqdım indi. Yəni, biri deyir... Elə belə raketi olur. Biri şey... avtomatik şeyi var. Birində də işarələməyi. Yəqin ki bez olmayandı. Bez olmayandı. Bez pampersdə əslində amma maşını dirədim, qoymadım çıxsın. Amma indi ayda maşını bilişdi. Biriniz gəlin təliyin də məni. Bad, təliyərəm səni özdə. Amma nə siqnal yazırsan ma? Hə, gözlə dayandı, sən dayan düzələcək. Sokaqdır öldüm. Son yerinə gedirsən. Mak, tərpənmə sən can, yerində dur, qoy partladaq baba. Razı, kill. Amma nə tər ola bilər, olmaz axı, mən bir dəfə eləmişdim, niyə ikinci dəfə qoymur eləmə? Mak, sən güllə ilə vurub öldürürlər, başa düşsən, sənin xəbərin olmaz. Mən sol böyrünə girəndə nə tər olur o görəsən? Loxsan. Həmzan, bax, hələ mən bir dənə də güllə atamayıb, ha. Plus bir. Brat, sən noobsan. Soğuk içinə. Aa, düz yanındayım, böyründən gedirəm, net siqnal yazır, nətər? Yo, yo, brat. Brat, gözlərsən, screen tool. Mənlik döyük. Mən öldüm, babaş mən öldüm. Hə, babaş, gəlin biz siz nağaraq, hamınız deluxe olaraq oturasız, mən oynayım. Ah, maşam iki təkərə qalxdı. Vso? Yox, haqqı. Vurma, mən gəlirəm. Hələ, masterlərimə bax, deyir, vurma, mən gəlirəm bilə. Bəxtə sənin poxuna qalmış. Hə, gəlin, köm, mən poxuma? Ağıllısınız siz. Lan, bu, kimizə qutarmışıq. Alnımızın haqqı ilə qutarmışıq. Hə, alnınızın təri ilə. Niyə? Vso, destroy. Vso, bilə, pox deyir. Ay Allah, nə çox oldu. Oy bir. Ayda yenə var. Ha, xını vurun qalxa bilirsiniz ya göyə. Aa, ye. Pis səs. Ana qalxmır. A, sudadır targetlər. Ha. Ay, nana gözəl. Amma ki məndə yerin üstündən şey eləyir anca. Nə, hə, məndə də elədir. Niyə qalxmır bu, uçmur? Qalxmır, uçmur bu. Maksimum modu. Haa, prosto suyun üstündə getmək üçün, hə? Haa. Bəlliiii. A, getdi. Ay, blinçü ilə deyə çatamıram da. Bəylər, çox çətindir ha bu, xəbərdar eləm. Ətrafında kruq vurmalısınız, yəni belə arxasınıza düşməklə deyil. Bu birinci dəfədir, indi bu yox olsa təli olaram. Ay, özlə, ölmək şansımız yoxdur. Batdıq da boşum. Nə tər qorxdun sən deyə. Bacarmısınızsa heç nə eləməyin, mən şey eləyərəm. Ayqa, mən ora heç çatmağı həyətliyim, çatamıram, ey. Ay, heç nə, gəlirəm köməyə. Mən ikisini də həll elədim ki. Ay, da, üçüncü də göydə olacaq, bax, üçüncü vertolyot olacaq göydə. Ay, bilə. Uşa, yavaş, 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 sürək. Deyir, sürətli yolunu yox, ömrünü qısaldır. Ay, bu nədir? Hər tənə o bir başlıqda... Murat, mən sizi gözləyirəm, mən çatmışam bir şey.
Məndə niyəsə yol çox uzun idi. No. Amma da uzun idi. Məndə su ilə kəsək düşdüm. Hover modla. Ay belə. Mağa görürəm. Əlbəttə, əlbəttə. Onsuz olmur. Əsə çatmışam məndə. Eləmə! Ağardın, dalba yox. Bilmədim. Aa, hələ yenə var. Final target. Məcələn sən? Samolot, yekə böyük. Millət sizəlləyin daha. Kontrolu basılı saxlayın, kontrolu. Maşın qalxır samolot kimi. Of, şu. Bastım axı. Samolotu kim sürdü? Millət kontrolu basıram, heç nəmura. Ay, yox, X-i basıb da yəni. Amma bu sürmür. Mən samolyotun belinə çıxmışam, bilmirəm sizi. Belinə? Aa. Ayda, mən çox getişdim onda. Ay, çıxmadım, uçursan da, samolyotla bir yerdə uçursan. Haa, partladırsınız, yoxsa bizə? Yox, hələ yox. Tək edirsiniz. Hələ 25% da. Haa, görsətdi. İlki, demir axı basın. Ayda, no signal. Çatamıram samolyot. Haa. 31%. 32%. Haa, buna qarır samolyot. Dalba yox. Öləcəyik mi? Rəbədən sölmüşəm. Hədə gecəm bu. Aa, Rusiyanın samolyotdur. Rusiyanın bayrağı var üstündə. Qəşək. Partladıram. Aa, vertolyot var arxada. Qoruyun. Qoruyucu vertolyotlar var. Ay, nə epik görünür. İşdən uçan maşın bura. Signal, yetim. Signal axır ki. Aa, kimdir buran? Buranı söyüş vurmuşam. Helikopterlər, helikopterlər. Birini vurdum. Ay bilə. Bir də mən vurdum. Biləmirəm. Məndə keçirtmir niyəsi raketə. Niyə? Amma raketi keçirtmir, öldüm mən. Nə öldüm, hə? Ölmədim, ey, prosta ki... Niyə? Samolyot, gəl bura. O bir dənə ver kalın. Mən vurumlar, qoruyun, qoruyun, partladamıram eşki, mən qoruyun. Hə, partladıq, keyf elə. Amma mən şey edirəm, qırıram bunu. Ona bax səncə. Qıraqda nə babat görünür. Ay, yapışmışım, ay, ver. Ay, nə bic, nə bic. Ay, da yenə gəlir. Nə bic yox, də bu. Fingmini oxşur, ey, təyərə fikir ver. Siz onları partlatsaz, həq eləyib qutaradı. Amma bunun, ay, çox, nasıl boya belə? Havada provqalar var, blə. Ay, 70% idin sən, gək dar. Ay, bu yana sürtük samolyotdur. Çox babat göründü, sən ölmüysə, ləzzət kayf aldım. 93 4 Ah, ay, harcamadın. Amma qıqız. Partladı, partladı. Helikopterlərin hamısı getdi. Gözdə, indi bunu partladacaq, gözdə. Vso, qutardın. Ha, vso, destroy target. Partladım, blə. Partladım, blə! Yeboy, samolyot da təcavüz edir, ye bildiyin. Sizin adam var idi? Bilmirəm ta, samolyotun epik... İnşallah. Samolyotun düşüşünə bak. Helikopter, helikopter, helikopter. Arxadadır. Öldü samolyot. Yo, yo, getməliyik ta. Vertolyotları partladırıq, gedirik. Xəritədə toçka veribdi. Xəritədə sarı toçka verib, ora gedirik. Helikopterlər getdi. Gedəcəklər də amma analarını partlatdıq bilə. Gələcək. Mən bu maşını istəyirəm amma. 4 milyon yarım. DeLorean-dır da bu. 4 milyon yarım. 4 gün dalbadal girsən ala bilirsən. Neçədən kazino lazımdır? 4 gün dalbadal niyə? Gündə 1 milyon verirsə. Amma gündə 1 milyon. Onu demirdi. Deyirdi ki, 13-dən 16-sına kim girirsə onlara 1 milyon verdi. Hə. Mən 2 dəfə verdi axı 1 milyonu. Yəni bir dəfə o gün oynayanda biz verdi, indi verdi bir də. Çadırmış. Hə. Başa düşmürəm, məmə qavıyam mən. Babak dedi olaraq, qoy gün bina partlayır mı? Yox, partlatma işinə. Amma ki, məndə çatmıyım nəfər səhəb. Mağara gedib, Burad hardasan sən? Mağama da çatmadı mən harada olduğum.
Aga buradayıq da gəl. Ma Kırşada, Kırşada ma. Aya usursan. Aa Kırşadı. Usursan. Biraz Kırşadı, çut-çut Kırşadı. Deyirəm bu necə? Yox, tam Kırşadı. Uç. Amık uçmur, ağaca girdi dalbaya. Ay, amma vaxtımız qutardı, amma kaysal. Ay, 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 buna bax sən. Ay, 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 ay burdayıq, ay. Ay, gəl bura. İndi Fox-a baxın. Amma ko Fox-a baxman elədim. Üstümüzü atlanma, üstümüzü atlanma. Partiyi belər, lazım. Şurada, çatdı. Yox, yox. Allah razı olsun. Daha görün nə olur. Pıl ver, amma, pıl ver. Pıl ver. İndi 3000 4000 verə da oyda. Allah pastı 3 dəfə vururam. Maqızıl verdi, babaşı da platinum. Jupu jopa hal 15. Məcəran sən 26000 nədir? Amma sən tələbə yapsan. Hə, mən hə mən ikinci yer çəpdim də axır məncə lol. Çəpiş nə gündə də lol, öldü də ona görə. Rəng 15. İtim məcəransız məndən.